Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bugündən Bolt Taksi şirkəti gediş haqqını 10% bahalaşdırıb. Bu barədə Bolt Taksi şirkətinin sürücüləri məlumat veriblər. Bildiriblər ki, 2 gündür şirkətdən onlara gediş haqqında 10% artımın olacağı barədə bildiriş xarakterli SMS gəlib. Bugündən isə qiymət artımı tətbiq edilib. Bolt Taksi şirkətinin Zülfiqar adlı sürücüsü bildirib ki, gediş haqqında bahalaşma yaxın məsafələrə tətbiq edilib. Sürücülərə isə uzaq məsafəyə gediş haqqının artırılması daha sərfəlidir. Bolt Azərbaycan şirkəti taksilərdə 10% qiymət artımının olduğunu təsdiqləyib. Şirkətdən bildirilib ki, hal-hazırda 10% qiymət artımı olub. Bu artım bütün sifarişlərə aiddir. Məlumat üçün bildirək ki, hazırda Bolt taksidə minimal gediş haqqı 2,50% azmdır.